işlemeye. Dur. Kız uşaqsa. Biz de anamız belə böyüdük. Ya bunu qaddala baksınlar. İndidən səni bəyənsinlər ki, gələcəkdə görək nə olur. Tut, qaddala görsünlər. Çıxıram, özümün maaş elətdir. Qəşək oldu. Verəm o da onu kimə səmək elə donca ilə də öyle. Nə mənada elə don, yəni? Ay kız, elə yox, orada çıx qaddala görsünlər sən. Yönü, bu ne var? Ben kızlar, bakın görün necə qatdalıyıram, canlarım. Bakın necə qatdalıyıram. Aylin Üşko. Kaş mən də kızım olaydı. İnşallah olsun da, yoxdur. Tuttum, şuna yedirəm. Pisti boynuna al. Pesi sen boynuna alım, yaxşı sen pesisin. Yapabilmedim. Burada yapabilirsin ona göre. Pisti boynuna. Sever giyinsin. Sever o ayağın yüzünden olar ya o don.